Müasir Müharibə İnstitutunun saytında İnstitutun Şəhər Müharibəsi Araşdırmalarının rəhbəri John Spencer və Harşana Qurhunun müəllifləri olduğu Şuşa uğrunda döyüş və 2020-ci il Dağlıq Qarabağ müharibəsinin qaçırılan dəstələri adlı məqalə dərc olunub. Bu da bir daha Şuşa uğrunda gedən hərbi əməliyyatların elə ilk günlərdən xarici medianın və aparıcı hərbi institutların, hərbi ekspertlərin diqqət mərkəzində olduğunu göstərir. Bu məqalədə əlbəttə ki, ilk növbədə bir çox həqiqətlər öz əksini tapır. Birincisi, işğal altında olan ərazilərin Azərbaycanın tarixi və əzəli torpaqları olması. İkinci, ən vacib məqam isə 44 günlük vətən müharibəsi, hansı ki Azərbaycanın parlaq qələbəsi ilə başa çatdı, dünya hərb tarixinə yeni hərbi əməliyyatların keçirilməsi qaydalarını gətirmiş oldu. Və heç şübhəsiz, bu məqalə bir daha onu göstərir ki, dünyanın aparıcı dövlətləri Amerika Birləşmiş Ştatları kimi iqtisadi baxımdan, hərbi baxımdan dünyanın ən qüdrətli ölkələrindən biri sayılan, bəlkə də birincisi, məhz Azərbaycanın 44 günlük vətən müharibəsində apardığı hərbi əməliyyatları özlərində təhlil edirlər və gələcək üçün özlərində, öz hərbi hissələrində tətbiq etmək üçün öyrənirlər. Məqalədə dərc olunduğu kimi Şuşanın işğaldan azad olunması hərbi əməliyyatların yeni dönəmidir. Üç tərəfdən sıldırım qayadan ibarət olan və alınmaz qala hesab olunan Şuşanı Azərbaycan Silahlı Qüvvələrinin azad etməsi ilk növbədə vahid komandanlıq üzərindən verilmiş döyüş tapşırıqlarının məharət, cəsarət və rəşadətlə yerinə yetirilməsidir. Şuşa döyüşlərinin incələnməsi, bu mediada çox səslənir bu. Bu bir pafos olaraq baxılmamalı məsələyə. Yəni burada əsas məqamlardan biri hərbi qərar qəbul etmə prosesində güc nisbəti, bunun müqayisə olunması. Bəli, Şuşa döyüşü tarixdə qızıl hərflərlə yazılacaq, sadəcə Azərbaycan tarixində deyil, dünya tarixində yazılacaq bir döyüş idi. Çünki burada insanlar yüksək texnoloji vasitələrdən, silah və təchizatlardan ziyadə bu döyüşdəki əsas aparıcı məqamlardan biri vətənə, millətə, dövlətə sevgi, inanmışlıq, Allaha bir sevgi idi. Və biz bu nəticəni görmüş olduq və hal-hazırda qızıl tarixi yaşayırıq. Beləliklə, məqalənin dərc olunması dünya hərb tarixinə yeni hərbi əməliyyatların keçirilməsi qaydasını gətirmiş oldu.